İstintaqın hazırki mərhələsində əldə edilən sübutlarla, yəni şahid ifadələri, hadisə yerinə müşahidə kameralarına baxış, meyitin xarici və daxili müayinə edilməsi, telefon məlumatları, məhkəmə genetik, məhkəmə tibbi və digər ekspertizaların rəyləri və başqa dəlillərlə müəyyən edilmişdi ki, Elgün İbrahimova hər hansı kənar şəxs və ya şəxslər tərəfindən xəsarət yetirilməyib. Ona qarşı heç bir zoraki hərəkətlərə yol verilməyib. O hündürlükdən yıxılmaq nəticəsində aldığı çox saylı xəsarətlərdən ölüb. Həmçinin müəyyən edilib ki, Elgün İbrahimov mayın 12-sində saat 16 radələrində hazırlıq kursundan çıxdıqdan sonra mobil telefonunu sataraq ayrı-ayrı şəxslərə olan pul borcunu qaytarıb. Bundan sonra Elgün İbrahimov Gəncə şəhərində yerləşən Naxış çay evində tanışları ilə görüşüb, birlikdə spirtli içki qəbul edib. Saat 19:40-da həmin yeri onlarla birgə tərk edib. Abbas Səhət adına bir saylı şəhər xəstəxanasının qarşısına gələrək orada tanışlarından ayrılıb. Həmin vaxt Elgün İbrahimovun üzərində hər hansı xəsarət izləri müşahidə edilməyib. Daha sonra Elgün İbrahimov saat 20:17-də marketdən 2 qutu siqaret alıb, əvvəllər də mütəmadi olaraq vaxt keçirdiyi Gəncə şəhəri Məmməd Xələfov 115 ünvanında yerləşən Texnologiya Universitetinin istifadəsiz yataqxanasına tək halda gedib. Qeyd olunan yataqxananın 5-ci mərtəbəsində məhəccərsiz eyvana çıxaraq orada bir neçə siqaret çəkmiş və eyvandan torpaqla örtülmüş sərt səthi olan həyətə yıxılaraq çox saylı xəsarətlər almış. Saat 22:52-də ərazidə olan gözətçi tərəfindən yerdə yaralı vəziyyətdə aşkar edilərək təcili tibbi yardım avtomaşını vasitəsilə xəstəxanaya təxliyə edilib. May ayının 13-də almış olduğu xəsarətlərdən xəstəxanada ölüb. Bir daha xatırladılır ki, istintaq aparılan dövrdə cinayət işləri üzrə məmurların yayılması, məlumatların yayılması yalnız rəsmi dövlət qurumlarının təsdiqlədiyi informasiyalar əsasında həyata keçirilməli. Xüsusilə cəmiyyətin həssaslıqla yanaşdığı məsələlərdə məsuliyyətli və qanuna uyğun davranılmalıdır. Mediadan, sosial şəbəkə istifadəçilərindən və ictimai fəallardan bu məsələdə yüksək həssaslıq göstərmələri, istintaqın gedişinə mane ola biləcək və cəmiyyətdə çaşqınlıq yarada biləcək informasiyaları yaymamaları xahiş olunur, deyə Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidmətinin birgə məlumatında qeyd.